Azərbaycan Respublikasında xüsusi karantin rejiminin tətbiqi ilə əlaqədar həyata keçirilən qabaqlayıcı tədbirlər nəticəsində və vətəndaşların məsuliyyətli davranışı sayəsində koronavirus infeksiyasının yayılması məhdudlaşdırılıb, yoluxma hallarının sayında azalmaya meyl olunub. Avqustun 5-indən başlayaraq sərt karantin rejiminin mövcud olduğu şəhər və rayonlarda iləcə də ölkə üzrə bəzi məhdudiyyətlər aradan qaldırılıb və yumşalmalar təmin edilib. Sanitariya epidemioloji vəziyyətə uyğun olaraq 2020-ci il sentyabrın 8-i 30000000-dan aşağıdakı sahələr üzrə əlavə yumşalma tədbirlərinin həyata keçirilməsi qərarı alınıb. Müvafiq karantin qaydalarına riayət olunmaqla və Azərbaycan Respublikası Nazirlər Kabinetinin Koronavirus pandemiyası dövründə ictimai yaşayış müəssisələrinə müştəri qəbulu ilə bağlı bəzi məsələlərin tənzimlənməsi barədə 2020-ci il 6 iyul tarixli 237 nömrəli qərarına uyğun olaraq Saat 00:00-a qədər ictimai yaşayış obyektlərinin daxilində xidmət göstərilməsinə icazə verilir. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonuna gəliş-gəlişlə əlaqədar tətbiq olunmuş məhdudiyyətlər aradan qaldırılır şəhərlər arası və rayonlar arası sərnişin daşıma istisna olmaqla mövcud sanitariya epidemioloji vəziyyətdən irəli gələrək və virusa yeni yoluxma hallarına yol verməmək üçün bir daha hamına tətbiq olunmuş karantin rejiminin tələblərinə, tibbi profilaktik qaydalara əməl etməyə çalışırıq.